Bir önemli məsələni xatırlatmaq istəyirəm. Bəlkə də bir çox insanlar bunu bilmirlər. O da uşaq askırarsa ona nə demək lazımdır? Məlumdur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, sizdən biriniz askırarsa elhamdülillah desin. Allah həmd olsun desin. Onu işitənlər isə yarhamukallah deyir. Və o da askıran insan isə ona cavab verir ki, yəhdikumullahu və yuslihu bələkum. Bu askıranla onu eşdən arasında olan bir-birinə olan xeyir dualardır. Lakin olur ki, bəzən uşaq askırır. Uşaq askıranda uşaq da onu deyirmi məsələsi var. Burada sünnədə valid olan odur ki, uşaq askıranda ona yarhamukallah demirsən. Ona sadəcə bərəkət arzulayırsan. Deyirsən, barakallahu fiq. Peyğəmbər sallallahu aleyhi ve sellem dönəndə bir uşaq askırır. Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, barakallahu.